Paytaxtda polis əməkdaşları geniş miqyaslı əməliyyatlar keçirib. Xətai, Nizami, Suraxanı və Xəzər rayonlarında narkotik vasitə patı, psixotrop maddə metamfetamin satan 19 nəfər saxlanıb. Xətai rayonu polis idarəsi əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində sosial şəbəkələrdə yayılan görüntülər əsasında binaların bloklarında şüşə, yəni metamfetamin satan paytaxt sakini Qədim Manafov və sahib Mustafayev saxlanılıb. Onların üzərinə baxış zamanı küllü miqdarda metamfetamin, elektron tərəzi və onlayn narkotik satışında istifadə olunan bank kartları aşkar edilib. Daha bir əməliyyat zamanı sosial şəbəkələrdə narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Hüseyn Orucuq saxlanılıb. Onun üzərindən və Suraxanı rayonundakı evindən 50 hüküm satış üçün qablaşdırılan metamfetamin, 2 ədəd elektron tərəzi, 1 kilogram 430 gram heroin və xeyli sayda bank kartı aşkar edilib. Müəyyən edilib ki, Hüseyn Orucov narkotik vasitələri Rəfail adlı şəxsdən alıb. Həmin şəxs Abşeron rayon sakini Rəfail Zeynalov da saxlanılıb. Onun Xırdalan şəhərindəki mənzilinə baxış zamanı 2 kilogram 430 gram heroin, 350 gram tiryək, 100 büküm satış üçün qablaşdırılan metamfetamin, 2 elektron tərəzi, 1 ədəd Colt markalı tapanca, 2 ədəd həmin silaha aid sandıqça, 16 patron, bir uzaq görmə cihazı və onlayn narkotik satışı zamanı istifadə olunan bank kartları aşkar edilib. Rəfail Zeynalov ifadəsində sosial şəbəkələr vasitəsilə tanış olduğu və xarici ölkələrdən birində yaşayan şəxsin vasitəçiliyi ilə narkotik vasitələrin satışını həyata keçirdiyini etiraf edib. Malı da içində sumkanın içində silah da olubdu. Bir vətəndaşa verdim, ondan da sonra o gedir tutulur, ondan sonra gəldilər mənim evimə baxış keçirən zaman mənim evimdən də narkotik vasitəsi və silah çıxdı. Həyata keçirilən daha bir əməliyyat zamanı əvvəllər məhkum olunan Ceyhun Cəfərzadə və Rəşid Əliyev saxlanılıb. Onlar əsasən Sabulçu və Lökbatan qəsəbələrində metamfetamin, eləcə də digər narkotik tərkibli maddələrin satışını həyata keçiriblər. Müəyyən edilib ki, Ceyhun Cəfərzadə taksi şirkətlərindən birində qeydiyyatdan keçərək taksi fəaliyyəti görüntüsü yaratmaqla elə idarə etdiyi avtomobildə patı və şüşənin satışını həyata keçirib. Onun nəqliyyat vasitəsinə baxış keçirilən zaman küllü miqdarda heroin və metamfetamin, bir ədəd elektron tərəzi aşkar olunub. Rəşid Əliyevdən isə ümumilikdə 1 kilogram 335 gram metamfetamin, heroin, eləcə də satışı qadağan olunan metadon və tramadol həbləri müsadirə olunub. Rəşid Əliyev də ifadəsində Ceyhun Cəfərzadə ilə birlikdə narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Nizami rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsi əməkdaşlarının keçirdiyi əməliyyat zamanı isə xarici ölkələrdən birində yaşayan narkotacirlə sosial şəbəkələr vasitəsilə cinayət əlaqəsinə girərək narkotik vasitə və metamfetaminin ölkəmizdə onlayn satışını həyata keçirən şəxs saxlanılıb. Vətəndaş Dilsuz İsmayılov Nizami rayonu ərazisində tutulub. Onun üzərinə baxış zamanı 610 qram patı, şüşə adlanan metamfetamin, 90 qram heroin və 1 kilogram 150 qram marixuana aşkar olunub. Dilsuz İsmayılov ifadəsində sosial şəbəkələrdə səhifələr yaradaraq narkotiklərin satışını təşkil etdiyini bildirib. Suraxanı rayon polis idarəsi əməkdaşlarının rayonun Əmircan qəsəbəsində keçirdiyi əməliyyat zamanı isə qəsəbədə narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan 7 nəfər Emil Qaraxanov, Mətləb Qəhrəmanov, Vagif Hüseynov, Rəhman Qurbanov, Anar Əliyev, Səttar Fərəcov və Böyükağa Nəhmətov saxlanılıb. Onların üzərindən və yaşadıqları evlərdən ümumilikdə 700 qramdan artıq pat aşkar edilib. Xəzər rayon polis idarəsi və 3-cü polis bölməsi əməkdaşlarının keçirdiyi əməliyyat zamanı isə binə və ətraf ərazilərdə narkotiklərin satışını həyata keçirən İmran Əliyev, Həsən Əsədullayev, Ruslan Dəmirov, Rahib Quliyev və qardaşı Sərraf tutulub. Bu şəxslərdən satmaq üçün əldə etdikləri küllü miqdarda narkotik vasitə, heroin və psixotrop maddə olan metamfetamin müsadirə olunub. Faktlarla bağlı cinayət işləri başlanılıb, istintaq əməliyyat tədbirləri davam etdirilir. Kərəm Ələsgərov, Pərvin Əsgərli, ATV Xəbər.